Ötən gün Bərdənin Üzeyir Hacıbəyev bina 2 ünvanındakı su kanaziya sistemində mövcud nöqsanlarla bağlı sujet yayımlamışdıq. Sujetimiz efirə getdikdən sonra Bərdə Su Kanal İdarəsi ərazidə təmir bərpa işlərinə başlanmışdır. Bununla da illərdən bəri bina sakinlərinin haqlı narazılığına səbəb olmuş problemin həlli istiqamətində işlər görülməyə başlayıb. Azərsu 5 nömrəli regional su kanal idarəsinin Bərdə Su Kanal sahəsinin sahə rəisi. Hal-hazırda Üzeyir Hacıbəyev küçəsində 2 nömrəli binanın zirzəmisində su və kanalizasiya xətlərinə təmir bərpa işləri həyata keçirilir. Yəni hal-hazırda biz deməli zirzəmidə yaranmış qüsurlar aradan qaldırılır. Lazım olan yerlərdə yeni xətlərin çəkilişini təmin edirik. Yaxın 1-2 gün müddətində zirzəmidəki bütün bu qüsurlar aradan qaldırılacaq. Əsasən deməli kanalizasiya xidmətinin həqiqətən də vətəndaşların tərəfindən göstərilməsi, yəni yerinə yetirilməsə düzgün göstərilmir. Belə ki deməli kanalizasiya baxış quyularından pampeslər, müəyyən görsən infrarmetlər çıxır ki, bu da elə bir kanalizasiyanın düzgün işləməsinə maneçilik göstərir. Bundan əlavə deməli vətəndaşlıq tərəfindən deməli horizontal quraşdırılmış su nasoslarının hamısının deməli su silivləri deyək də, yəni su axınları birbaşa zirzəmiyə qoyulmuşdur. Bu da ki, yəni zirzəmiyə əlavə suların yığılmasına səbəb olur. Hal-hazırda həmin su hesabları idarə tərəfindən deməli çəkilərək kənarlaşdırılır.